Mənim qızım kişi kimidir. Onu min kişinin içinə sal, yenə də tərtəmiz çıxır. Sizcə bu tərifdir? Məncə yox. Əslində bu cümlə ilə bir qadının içindəki bütün zərifliyi və qadınlıq enerjisini öz əllərinizlə öldürürsünüz. Anasından, atasından bu sözü eşidən qız uşağı şuuraltı olaraq anlayır ki, mən qadın olaraq sevilmirəm. Sevilmək və qorumaq üçün güclü, sərt kişi kimi olmalıyam. Gün gəlir o qız böyüyür. Hər şeyi öz üzərinə götürən, hər kəsdən kömək istəməyə, həmişə çətinlik çəkən və daim müdafiə rejimində olan bir qadına çevrilir. Və o kişi kimi davranmağa məcbur qaldığı üçün həyatına da yalnız zəif və məsuliyyətsiz kişiləri çəkir. Çünki bir evdə iki kişi ola bilməz. Siz qızınıza kişi kimidir deyəndə ona güclü olmağı yox, öz qadınlığından utanmağı və mübarizə aparmağı öyrədirsiniz. Qız evladına veriləcək ən böyük sevgi isə onun zərifliyinə, incəliyinə və qadınlığına icazə verməkdir. Bəs siz necə? Heç qızınıza bu sözü demisiniz? Ya da özünüz belə bir sözləri duymusunuz? Fikirlərinizi rəylərdə mənimlə paylaşın.